Bax. Yarpağın 3/2 hissəsini kəsib götürürsən. 3/2 hissəsini. Sonra da bax bunu buradan bax. Belə bu qaydada düz alınmadı. 3/2 hissəsi. Bunu bu qaydada götürürsən. Sonra bunun içində oduncağı var. Oduncağı bax belə götürürsən. Baxırsan ki, bura kökək deyil də, maya yerindədir. Ondan sonra buradan T şəklində açırsan qabı belə qalxırsan. Ondan sonra bunu babalı salırsan bura. Oldu. Bunu saldım bura. Sonra da kolyonkenin təzə gün vurmamış kolyonkenin. Evet. Ne demek? Bak bu kaydada bunu bağlamışsın. Tumurcuğun üstünü bağlamışsın. Hə, tumurcuğun yani yuxarısını aşağısı. Yuxarısını aşağısı. Bak bu kaydada vermişsin. Axırda bunu baba belə çəkirsən. Sonra baba buradan gətirib bunu buradan həfsədə yan açılmasın. Düyün vurursan. Bu qalır. 1-15 gündən sonra bu yarpaq quruyubsa da, saralıbsa da, yaşıldısa da. Yaşıldısa heç toxunmursan, bilirsən qalır. Quruyubsa bunu belə tutursan, əlində gəlsə qopdursa, deməli tutuq. Qopursa yarpaq ora belə çəkəndə qopursa qurumuş yarpaq. Deməli almayın. Saralıbsa da alıbdır, yaşıldısa da alıbdır. Hə, qopsa... Qurumuşu bəzən görsən gün vurur, qurudur. Belə çəkəndə görsən buradan qopdu. Hə, demək ki, hə, çalıq alıb. Bunu yaz aylarında olanda kəsirsən başını yay girəndə. Nə bilim, erkən. Amma indi kəsməyə bilərsən. Kəsirsən, kəssən zoğulayıb qalxar az. Bir yarım metr, 30 santiyar. Onda qışda ola bilər ki, şaxtazab vurar. Amma yaxşı budur, bu qalır bu qaydada. Yazda kəsir. Yaz, mart ayında bunu buradan kəsirsən, arxadan da leziyyənə belə çərtirsən, tökülür, doğulur qalır. Yaxşı. Bu salakta belədir.